çiğ toyuq yeməyin mümkünlüyünü sübut etməyə çalışan Amerika Birləşmiş Ştatlarının sakini bu eksperiment xatirinə 25 gündür ki, bişməmiş ərzaqla qidalanır. Mr. John bu müddət ərzində pəhriz saxlamağına baxmayaraq özünü əla hiss etdiyini deyir. Vəziyyəti ağırlaşana, xəstəxanaya düşənə qədər davam etdirəcəyini bildirən Amerikalı toyuğu yerli fermadan alır və belə qidalanma səbəbindən təhlükəli xəstəliklərdən özünü qoruduğunu zənn edir. Mr. John bu eksperimenti 100 gün davam etdirəcəyini açıqlayıb. Çiğ toyuqda xüsusi bir dad yoxdur, ancaq soya sosu və wasabi əlavə etdikdə olduqca dadlı alınır, deyə kişi itiraf edib. Hadisə ilə bağlı Baku City Hospitalın həkimi, gastroenteroloq, hepatoloq Türkan Əliyarova fikir bildirib. Çiğ toyuğun istifadə edilməsi orqanizmamızda bir sıra problemlərə yol aça bilər ki, ən böyük problemimiz də salmonella infeksiyasına yoluxmaqdır. Belə ki, salmonella əsasən çiğ və yaxşı bişməmiş ət və ət məhsullarından yoluxa bilir insanlara. Tək salmonella ilə də kifayətlənmir. Belə ki, bir Campylobacter və eləcə də Clostridium perfringens kimi digər bakteriyalara da yoluxa bilər. Xəstələrimiz çiğ toyuq yeyərlərsə və bu zaman xəstələrdə əsas şikayətlər qusma və ishal ola bilər. Eyni zamanda çiğ toyuğun istifadəsi həzimsizliyə yol aça bilir. B vitamini əksikliyinə yol aça bilir orqanizmada və vitamin əksikliyinin olması da sinirli, unutqanlıq və unutqanlığa bağlı digər xəstəliklərin yaranmasına yol aça bilər. O yüzden yəni yediyimiz qidalara mütləq şəkildə diqqət etməliyik. Həkim həmçinin digər ət məhsullarının da çiğ yeyilməsinin fəsadları olduğunu bildirib.